ABŞ-ın Florida ştatında yerləşən Chicago Orta Təhsil Müəssisəsinin direktor müavini Yatir Mason əxlaqsızlıq etdiyinə görə tutulub. Miami Herald-ın məlumatına görə o, çılpaq halda çəkdiyi erotik videosunu 14 yaşlı şagirdə göndərib. Oğlan isə videonu anasına göstərərək Snapchat-dan götürdüyünü söyləyib. Videodakı qadının məktəbdəki katibə olduğunu görən qadın təəccüblənib. O, dərhal bu barədə polisə məlumat verib. 25 yaşlı katibə ifadəsində videonu şagirdinə özü göndərdiyini etiraf edib və uşağın yaşından xəbərdar olduğunu söyləyib. Qeyd edək ki, cinsindən könüllü və ya məcburi olmasından asılı olmayaraq yaşı 18-dən az olanla cinsi əlaqədə olmaq təcavüz sayılır və cinayətdir.